Kaçmaz bugün daha bir şehidini kabul edib. Biqaz Moderna'za istinadən xəbər verir ki, Kaçmaz şəhər sakini 19 yaşlı Rauf Fəxrəddin oğlu Babayev şəhər qəbrəstanlığında dəfin edilib. Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olan Rauf Babayevi son mənzilə rayon rəsmiləri, istimaiyyət nümayəndələri, sakinlər yola salıb. Kaçmaz icra başçısı Elnur Rızayev şəhidin cənazəsi bükülmüş Azərbaycanın üç rəngli bayrağını şəhidin atasına təqdim edib. İcra başçısı belə igid oğulların xatirəsinin heç vaxt unudulmayacağını deyib.